Sosial şəbəkələrdə bir nəfərin döyüldüyü kadrlar yayılmışdı. Bir grup şəxs bir nəfəri döyür və hadisəni lentə alaraq onu ictimailəşdirir. Hadisənin Sumqayıtda baş verdiyi məlum olub. Daxili İşlər Nazirliyi nəzarətə götürülən məsələni araşdırıb. Video görüntülərdə zorakılığa məruz qalanın şəxsiyyəti qısa zamanda müəyyən edilib və onun izahat alınıb. Abşeron rayon sakini olan həmin şəxs hadisənin Hacı Zeynalabdin Tağıyev qəsəbəsində baş verdiyini deyib. Elə zorakılığı törədənlərin əksəriyyəti Sumqayıt qeydiyyatlı şəxslər olub. Baş mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi və Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşlarının həyata keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən xuliqanlıq hərəkətlərini törətmiş Sumqayıt sakinləri Elmətin Babayev, Sərvər Quliyev, Tural Ağayev, Mirzə Mirzəyev, Xalid Abuzərov, Ağsu rayon sakini Vasif Osmanov və Qubadlıdan olan Sərvər İmanov saxlanılaraq istintaqa cəlb olunublar. Cinayət Məcəlləsinin xuliqanlıq maddəsi ilə başlanan cinayət işi çərçivəsində hadisədə iştirak etmiş digər şəxslərin də müəyyən edilərək tutulmaları üçün zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.